Azərbaycandan çox salamlar var. Mən əslində bir kaç kəlmə Vəhdət Abba hizmətləri özətlədi. Bir kaç kəlmə şey demək istəyirəm. Yəni, Azərbaycanda Risale-i İmran nədən millət bu qədər sarıldı? Həqiqətən də bu əhl-i dalalətlə, Əli İhsan abi oxudu, əhl-i dalalətlə biz o əhl-i dinsizliyin çam şeyini, zülmətini yaşadıq. Həqiqətən mən əskərlikdə olanda yəni bu türk şarkılarını dinliyorduk, ağlıyorduk. Ya biz bu nə zaman bitəcək bu şeylər? Yəni o qədər zülmət içindəydik. Qısa bir şey dedim. Bu yaxınlarda bir qardaş sordu ki, polis gəlsə mən nə anlatacağım? Dedim, qardaşım, sən anlata bilməzsənmi ki, mən intihar edəcəkdim. Həqiqətən, yəni intihar edib bunalmışdım. Mən bu Risale-i Nur bulduqdan sonra, Risale-i Nur oxuduqdan sonra həm kəndim qurtuldum, həm ailəm qurtuldu. Həqiqətən, yəni Risale-i Nur girdiyi evlərdə, girdiyi ailələrdə Azərbaycanda bu etkini yapmış. İnşallah ki, hər kəs bunu hiss edir. Buradakı abilərə demiyorum, ümumiyyətlə. İnşallah ki, yəni Risale-i Nur'u bulanlar, yəni bir kaç qardaş həqiqətən bu yaxınlarda Qəbələdə adamlar intihardan dönmüşlər. Gəlmişlər, dini əşyalar satır bir qardaş onun dükanına. O da Risale-i Nur vermiş, qurtulmuşlar. Yəni babası gəlib nə qədər təşəkkür etmiş ki, oğlum nə qədər dəyişmiş. Elhamdülillah, deyə bizdə də bunun etkisi, bunu şey yapmaq üçün. İnşallah Risale-i Nur'un bizim Azərbaycanda, yəni şəxsən mən kəndi ailəmdə üzərimizdə yaptığı etki, yəni hər kəs bunalmış bir vəziyyətdə Risale-i Nur, Allah razı olsun, Risale-i Nur'u Azərbaycana gətirən abilərimizdən, həqiqətən köy-köy abilərimiz, yəni Əli İhsan abilər, yəni Əli İhsan abilərlə bərabər Azərbaycanda bu hizməti götürən abilər, qardaşlar, Allah razı olsun. Yəni çox-çox həqiqətən minnətdarım. Annem çox səlam söylədi, yəni o yaşında, 70-73 yaşında, elhamdülillah, davamlı Risale-i Nurlar oxuyur. Yəni ixtiyar annələrimiz var. Bitir, kaç defa bitirdi abi? Şükran abi bizim Ağdaş ilçəsində Şükran abinin annəsi var. Davamlı kitab oxuyurlar. Babası vəfat edəndə vəfat edə bilmirdi. Dedi, üzərimə külliyyatı qoyun, öylə vəfat edəcəm. Yəni insanlar həqiqətən bu şəkildə Risale-i Nurlara sarılmışlar. Əkrəm abinin annəsi, elhamdülillah, Muhammed abinin annəsi. Yəni bu qədər anne babalar yəni o yaşlarında yəni zülmətin nə olduğunu bildikdən sonra Risale-i Nur'a sarılmışlar. Risale-i Nur'un etkisi ona görə də həqiqətən də istəyir çocuk olsun, istəyir ixtiyar olsun, istəyir gənc olsun, hepimizin üzərindəki təsir budur. Allah razı olsun hepinizdən, əməyi olanlardan çox təşəkkür edirik.